tutuquşu. Bu quşlar təxminən 30 il yaşayır. 328 növü var. Bir növü burdadır. Onların səs telləri olmasa da danışa bilirlər. Baxın. Dinən Mirseyin yaxşı oğlandı. Dinən Mirseyin yaxşı oğlandı. Biyabır elə deməli. Saxlayın, saxlayın videonu. Demədi. O, evdə necə deyirdim mən? Didi, davam elətdirin videonu. Didi. Dava bir də deyil. Didi, gördünüz? Yəni, göstərdim ki, danışa bilir. Əgər onların gözləri qızarıbsa, dimdiklərinin rəngi dəyişibsə, yeməkdən imtina eləyiblərsə, deməli tutuquşu xəstələnib. Onların qəfəslərinə cüzcü, pilləkan, səs çıxaran bir şey qoymuyor. Onlar istəyirlər ki, qəfəsləri geniş olsun. Üzüm, quş yemi, meyvə, pişmiş yumurta, yağsız kəsmi, bir də toyuq sümüklərini çox sevirlər. Bu quşlar başlarını 180 dərəcə fırlada bilirlər. Məsələn, yəni belə, gördünüz, mən fırlada bilmədim. Ən böyük dimdiyə sahib olan quş kakadudur. Elə bizim sponsor da Zoo Kakadudur.